Müğənni Vəfa Şərifova həyat yoldaşından boşanması barədə gəzən söz-söhbətlərə aydınlıq gətirib. İfacı bu barədə sosial şəbəkədə açıqlama yayıb. Oxuduğum mahnıları mənim həyatıma aid edirlər. Bunu mənim həyatıma yozanlar bir az məntiqli olub. Bu mahnıları mən yazmıram, bəstəkar yazır. Mən də oxuyuram. Birdə həyat yoldaşımın məni atmasını necə mənə yaraşdırırsınız? Mən atılmağa layiq qadın deyiləm. Biz bir ailəyik, fürsəri barışarıq, amma ayrılmırıq. Xatıradaq ki, Rəfa Şərifova bu ailə aza müsabiqəsində bildirmişdi ki, həyat yoldaşı ona xəyanət edib. Yoldaşım məni sevməsə boşanaram. Əvvəllər deyirdim ki, 5 uşağım olsa da, həyat yoldaşım mənə xəyanət etsə, əl qaldırsa boşanaram. Mənə xəyanət də etdi, əl də qaldırdı, amma boşanmadım. Dözmərəm dediyim hər şeyə dözdüm. Niyə? Çünki istəmirəm ki, uşağım atasız böyüsün. Mən də başqaları kimi o bataqlıqlara düşmək istəmirəm qadınlar hisləri ilə xəyanət edir. Kişilərdə isə fərqlidir. Dost əhatəsinə qoşulurlar, gedib xəyanət edirlər. Məsələn, deyirlər ki, filankestdən qorxursan. Gəl sən də bizdəki. Mənim düşdüyüm xəyanət bu idi. Hisləri ilə kiməsə bağlanarsa, sevərsə mən ondan bolsanaram. Çünki hislərim, sevgim mənim üçün dəyərlidir. Qeyd edək ki, Vəfa Şərifova iş adamı Famil Xəlilovla evlidir. Cütlüyün bu evlilikdən bir qızı var.